Hürmetli Nazırım, Çağ Öğretim Şirketi'nin Sayın Başkanı, hürmetli hanımlar ve cenablar, Kafkas Üniversitesi'nin değerli mensupları, sevgili talebelerimiz. Üniversitemizin 10 yıllık tedbirleri içerisinde her ayın sonunda gerçekleştirdiğimiz aylık konferanslardan, seminerlerden birinde daha bir araya gelmiş bulunuyoruz. Bu münasebetle ben bu tedbirinize fiilen iştirak eden, başta hürmetli nazırımız olmak üzere bütün iştirakçilere, seminer iştirakçilerine, üniversite adına ve şahsım adına teşekkür ediyorum ve hoş geldiniz diyorum. Her ayın sonunda bir aylık seminer dedik. Bugünkü 5.'si olacak. Bundan sonra da her ayın sonunda yine Azerbaycan'da bir büyük devlet adamı konferanslarımıza iştirak etmek suretiyle Mayıs ayının sonuna kadar bu programlarımız devam edecek. Bugünkü seminerimizin mevzu Azerbaycan hürmetli prezidentin Azerbaycan'daki tahsil sistemine dair olacaktır. Ve bu Azerbaycan'ın 10 yıllık geçirdiği müstakillik, 11 yıllık müstakillik dönemi arzında göstermiş olduğu önemli naibiyetler içerisinde, iktisadi inkişaflar içerisinde yine ona paralel olarak önemli bir sahada hiç şüphe yok ki tahsil alanındaki gelişmelerdir. İşte böylesi bir mevzu bizlerle paylaşmak üzere üniversitemizin bu önemli yılında, yıl dönümünde bir konferans vermek suretiyle teşrif eden hürmetli nazırımıza ben Kafkas Üniversitesi adından ve şahsım adından teşekkürlerimi ifade etmek istiyorum. Sayın Nazırımız benim her vesileyle ifade etmiş olduğum gibi bizim için, Kafkas Üniversitesi için ve aynı şekilde Kafkas Üniversitesi'nin tertibinde yer aldığı Çağ Öğretim Şirketimiz için ve hiç şüphe yok ki Azerbaycan için büyük bir şanstır. Kafkas Üniversitesi ve bizim bütün kurumlarımız, Çağ Öğretim Şirketimizin bütün kurumları kurulduğu tarihten itibaren elinden gelen bütün imkanları Azerbaycan'a hizmet etme yolunda sarf etmektedir, kullanmaktadır. Asıl metotlarını, tahsil sistemlerini en bereketli şekilde tatbik etmek üzere bütün gücünü kullanmaktadır. Üniversitemiz ve bütün kurumlarımız bu istikamette bu gayreti gösterirken bir şüphe yok ki bu işin sadece bir bölümüdür. Diğer bir bölümü de bu gayretlerin hedefine ulaşması yolunda işte bugün konuğumuz olan Sayın Bakanımızın ve onun terkibinde, onun mahiyetinde yer alan Tahsil Nazırlığı'nın üniversitemize ve kurumlarımıza göstermiş olduğu aşırı dikkat ve kaygıdır. Biz almış olduğumuz bu gayretle, almış olduğumuz bu destekle gayretlerimizi birleştirerek başarılı olma yolunda büyük çaba sarf ediyoruz. Bu bakımdan Kafkas Üniversitesi'nin dostu, Kavretli Şirketimizin dostu, hürmetli nazırımıza bu anlamda bir kere daha şükran duygularımızı ifade etmek istiyorum.
ve her konferansımızda olduğu gibi bu konferansımızda da konferansımıza iştirak eden değerli mevzuzacımızı, konferansı takdim eden konuğumuzu biraz daha kendisini yakından tanıma amacıyla kısaca bazı biyografik bilgileri de sizlerle paylaşmak istiyorum. Örnekli Nazırımız Mısır Merdanoğlu, 1969 yılında Bakü Devlet Üniversitesi'nden oranın Mekanika Riyaziyat Fakültesi'nden katlanma diplomayla bitirmiştir üniversiteyi. Ve aynı üniversitede devam ettirdiği çalışmalarıyla 1971-89 yılları arasında orada idari bir görevle aynı fakültede dekan mali olarak görev almıştır. Ve 1989 yılında Ukrayna Bilimler Akademisi'nin Riyaziyat Enstitüsü'nde doktorluk disertasyonunu müdafaa ederek fizika riyaziyat ilimleri doktorluk unvanını almıştır. Ve sonra kıymetli nazırımızın idari görevleri başlıyor, devam ediyor. 1989 yılından itibaren Tahsil Nazırlığı'nın idare reisliği, Tahsil Nazırlığı valiliği görevleri ve bu görevlerden sonra 1991 yılında ilmi profesör unvanını, derecesini, akademik kariyerini de aldıktan sonra 1992-98 yıllar arasında mezun olduğu üniversitede prorektör ve rektör olarak görev işlemiştir. Ve ondan sonra 1998 yılında örnekli nazırımız Tahsil Nazırlığı vazifesine tayin edilmiş ve aynı iki yine örnekli prezident tarafından Hulusi Selim Camii'nden tahsil sahasında Devlet İstihbarat Komisyonu'nun seçim olarak görev üstlenmiştir. 2000 yılında Azerbaycan Respublikası Prezidentinin fermanıyla da Emekler El Hadini adını almıştır. Biz kendisine bundan sonra da hayatının bundan sonraki akışı içerisinde de nice muvaffakiyetler arzu ediyoruz. Hürmetli seminer iştirakçılarımız, ben hürmetli nazırınızı buraya davet etmeden evvel bu arada bizim 10. yıllık programlarımız içerisinde yer alan bir müsabakanın sonuçlarıyla ilgili birkaç dakikalık da bir mükafatlandırma töreni gerçekleştireceğiz. Bu sene bizim 10 yıllık faaliyet programı içerisinde Mühendislik Fakültemizin organize ettiği talebelerin iştirak ettiği web sayfası tasarımı müsabakası geçirilmiştir. Büyük bir memnuniyet ifade etmek istiyorum. Bu müsabakaya sadece üniversitemiz talebeleri değil, diğer üniversitelerimizden de Azerbaycan'da sevgili talebelerimiz buna iştirak etmişlerdir. 22 talebe, 22 proje daha doğrusu, her projede çoklu belki talebelerimiz vardı. Müracaat etmişlerdi. Bunlar içerisinde 1. 2. 3. ve 3 talebemize de, talebeye de farklandırma mükafatı vermeyi uygun gördük. Dolayısıyla bugünkü bu güzel vesilelerle bu talebelerimizin de diplomlarını ve mükafatlarını Sayın Bakanımız izin verirlerse birkaç dakika program içerisinde onlara takdim etmek istiyorum. Önce farklandırma mükafatına ait gören 3 talebemizi ben buraya alıyorum. Bunlar Kafkas Üniversitesi'nin 5. sınıf talebesi Reşat Mahmutov. Reşat Mahmutov okuduğu sınıfa ait web sayfası tasarımında bulunmuş. Bakü Devlet Üniversitesi'nden bir talebe Bahtiyar Hacıyer, o da muhabbet konusunda bir web sayfası tasarımında bulunmuş. Ve yine Kafkas Üniversitesi'nden bir başka talebeyiz. Kerim Mehmetov, o da Karabağ'a ait web sayfası tasarımında bulunmuş. Böyle bir çalışma yapmış.
Reşat Mahmut'a. Partiya Paçge. Ziya Abdullah'yar, ikincilik yerinde mükafatlandırılmak üzere tespit yapacağım. Reşat Ayler ve Zahur Hasanoğlu, üçüncü yerde derece alan talebelerimizle böyle davet ediyorum. Ziya Abdullah'yar, Kafkas Üniversitesi 4. sınıfından talebimiz. Reşat Ayler, Bakü Devlet Üniversitesi'nin talebesi. Ve Zahur Hasanoğlu, Azerbaycan Teknik Üniversitesi'nin talebesi. Ben çalıştığı konularla ilgili de bir cümle sizlere takdim etmek istiyorum. Ziya Abdullah'ya, Kafkas Üniversitesi'nin mezunları talebelerimizin geleceğiyle ilgili bir çalışma. Onunla birinci kitapta da görülmüş. Reşat Ali'ye, eğitimde yeni enformasyon teknolojilerinin uygulanması konusunu ele almış. Başarılı bulunmuş ve Azerbaycan Teknik Üniversitesi talebesi Zahur Hasanoğlu'na Azerbaycan Teknik Üniversitesi'nin web sayfasının tasarlanması konusunu ele almış ve mükafatla layık görülmüş. Ben bu üç talebemize de diplomlarını ve mükafatlarını takdim etmek üzere kıymetli bakanımızı ve akademide de konferansı takdim etmek üzere buraya davet ediyorum. Buyurun Sayın Bakan. Məlumatım çox az idi. Yəni, bilmirdim ki, kimlərin qarşısında konkret danışacağım. İndi görürəm ki, burada müəllimlər də var, tələbələr də var, digər adamlar da var. Ona görə fikirləşirəm ki, deyirəm, əsasən indiyə qədər deyilməmiş sözlərdən ibarət olsun, əsaslı argumentli məlumatlardan ibarət olsun. Ona görə də mən qərara indi gəlirəm ki, daha sinədən yox, əgər etiraz eləməsəniz, hazırladığım materiallarla sizi tanış edəyəm. Mənə belə gəlir ki, bu daha mərz olar. Burada material çoxdur, mən çalışacağım ki, haradasa bir saatə qədər sizin vaxtınızı bir saatdan artıq alın. Thank you.
en büyük şəxslər özündən çox mənsub olduğu cəmiyyəti düşünən, onun varlığının ve xoşbəxtliyinin qorunması yolunda həyatını verən insanlardır. Bu sözlər Türk xalqının böyük oğlu Mustafa Kemal Atatürk'ün fikirləridir. Ve mənə belə gəlir ki, bu fikirlər dünyanın en büyük şəxsiyyətlərindən biri olan Azərbaycan Respublikasının Prezidenti Heydər Ərizoğlu Əliyevin həyat yolunu tam, obyektiv ve aydın şekilde səcənlendirir. Yani Heydər Əliyev elə büyük şəxsiyyətdir ki, o özündən çox mənsub olduğu halk hakkında düşünüb ve onun geleceği barədə düşünəcək. Heydər Əliyev 20-ci əsrdə Azərbaycan xalqının getirdiği ən parlaq simo olaraq nəinki bizim xalqımız tərəfindən, bizim fikrimizcə bütün dünya tərəfindən qəbul edilir və yüksək qiymətləndirilir. Müstəqil Azərbaycan dövlətinin banisi olan Cənab Heydər Əliyev öz şüurlu həyatını Azərbaycanın tərəqqisinə və çiçəklənməsinə, onun beynəlxalq aləmdə tanınmasına, bütün dünya Azərbaycanlarının hüquq və azadlıqlarının qorunmasına, dövlətçiliyimizin möhkəmləndirilməsinə, xalqımızın milli mənəvi dəyərlərinin qorunub saxlanmasına, ölkəmizin iqtisadiyyatının daim inkişaf etdirilməsinə, Azərbaycanda demokratik dövlət quruculuğunu həsr etmiş və bugün tamamilə haqlı olaraq möhtərəm Prezidentimiz Cənab Heydər Əliyev müstəqil Azərbaycanın və azərbaycançılığın simvolu üçün dünyanın atandır. Azərbaycan ötən əsrin əvvəllərində ilk dəfə qazandığı dövlət müstəqilliyini yalnız 20-ci əsrin axırlarında bərpa etməsinə baxmayaraq, əslində bu tarix hadisənin təməli dövlət başçımızın 1969-cu ildə Respublikanın siyasi rəhbərliyinə gəlişi ilə qoyulmuşdur. Mən bunlarıma görə deyirəm ki, burada yerləşənlərin böyük əksəriyyəti gənclərdir və bəlkə də o zamanki tarixi o qədər dəqiq bilmirlər. Tarixi xronoloji inkişaf baxımından həyat artıq sübut edib ki, Heydər Əliyevin Azərbaycana ilk dəfə rəhbərlik dövrünü həyat edən 1969-82-ci ildə ölkəmizin inkişafının intibah dövrü olmuşdur. Əgər həmin dövrdə Azərbaycan istər sosial-iqtisadi, istərsə də ictimai-mədəni sahələrdə dinamik və güclü inkişaf yolu keçməsəydi, demokratik idarə etmənin ilk rüşeymləri o zaman yaranmasaydı, xalqımızda milli mənəvi dəyərlərə qayıdışın əsası o devirdə qoyulub inkişaf etdirilməsəydi, əlbəttə, bugünkü müstəqilliyimiz də bizim fikrimizcə reallığa çevrilə bilməzdi. Bugün biz tamamilə haqlı olaraq təhsil sistemimizlə məktəbə qədər ümumi və peşə ixtisas, eləcə də diplomdan sonraki təhsil müəssisələrinin geniş şəbəkəsi, güclü elmi pedagoji kadr potensialı ilə haqlı olaraq fəxr edilir. Bütün bunlar öz mənbəyini məhz 1969-82-ci illərdə möhtərəm Heydər Əliyevin rəhbərliyi altında təhsil sahəsində aparılan uzaq görən və məqsədyönlü siyasətdən almışdır. Hələ o vaxtlar həyata keçirilən qlobal miqyaslı təhsil quruculuğu gələcək perspektiv inkişafın güclü təməlini qurmuşdur. Həmin illərdə Azərbaycanda məktəbə qədər tərbiyə müəssisələrindən tutmuş ali məktəblərə də bütün təhsil ocaqları əvvəlki illərlə mübahisədə yeni inkişaf pilləsinə qalxmış, bu istiqamətdə ardıcıl aparılan dövlət siyasəti Azərbaycan əhalisinin təhsil, ümummədəni və intellektual səviyyəsinin yüksəldilməsində müstəsna rol oynamışdır. 1969-82-ci illərdə Azərbaycan təhsil sistemi və onun inkişaf xronologiyasını özündə əks etdirən bir sıra
statistik göstericileri sizin nəzərinizdə saxlamaq istəyir. Həmin dövrdə, yəni burada mən başa düşürürəm, məktəbə qədər müəssisə deyəndə biz yəni uşaq bağçası nəzərdə tuturuq. Həmin dövrdə məktəbə qədər tərbiyə müəssisələrinin sayı, mən rəqəmləri demək istəyirəm, əlbəttə mən belə fikirləşmək, bu da vacibdir. 1600-dən 1875-ə bu məsələlərdə tərbiyə 1%, politikanı ölkələr üzrə isə cəmi 17,6% təşkil etmişdir. Bir də deyirəm, deməli Azərbaycanın ümumi təhsil məktəbləri şagirdlərinin 40,2% ikinci növbədə oxumaq məcburiyyətində idi, politikanı ölkələrdə isə 17,6%. Yəni səviyyələr aydın olur. 1970-80-ci illərdə Heydər Əliyevin uzaqgörən siyasəti ilə Respublika Azərbaycanda 28.300 şagird yeri olan 90 məktəb tikilmişdi 70-ci ildə. 1975-ci ildə isə bundan 2 dəfə yaxın çox olan, yəni 48.200 nəfərlik 100 məktəb binası tikildi. Ümumiyyətlə isə həmin illərdə, yəni 1970-80-ci ildə diqqətinizi çatdırmaq istəyirəm ki, bu 849 məktəbin hamısı məktəb üçün nəzərdə tutulmuş dinamik olur. Və bu gün belə məktəblərin sayı Azərbaycanda cəmi 1275 ədəddir. Nəticədə şagirdlərin ikinci növbədə oxuma göstəricisi nəhayət 1985-ci ildə 24,9%-ə enmişdir. Yəni, bu deməkdir ki, 1985-ci ildə Azərbaycanda şagirdlərin 75,1%-i birinci növbədə təhsil almaq imkanı var. Həmin illərdə məktəblərin tədris, texnik əlamda çalışan 108.000 müəllimdən 65,3%-i ali təhsil oldu. Halbuki 70-ci ildə bu rəqəm 51,7%-dir. 5-ci, 11-ci siniflərdə 2718 nəfərə çatmasına səbəb olmuşdur. O cümlədən 3 nəfər Azərbaycanlı müəllim həmin dövrün ən yüksək adı olan sosialist əməyi qəhrəmanı olaraq görmüşdür. Və 2 nəfər Azərbaycanlı müəllim də həmin dövr üçün ən yüksək müəllim adı olan SSR-i xalq müəllim adı almışdır. 817 nəfər müəllim Azərbaycan SSR-in əməkdar müəllim adını alır. Müəllimlərimiz SSR-i və Respublika Alisi. Burada təhsil alanlarının sayı isə 2,5 dəfə artmışdır. Bu dövrdə Azərbaycanda gedən iqtisadi quruculuq prosesi, sənaye və kənd təsərrüfatının intensiv inkişafı. Heydər Əliyev hakimiyyətə gəlişinin ilk 2 il ərzində 16 yeni texnik peşə məktəbini açdı. 20 texnik peşə məktəbini isə orta texniki peşə məktəbinə çevirdi. 3120 şagird yeri olan tədris və 2520 yerli yataqxana binaları tikdirdi. Əlavə olaraq 244 tədris emalatxanası, kabinet və laboratoriyalar yaradıldı o illərdə. 1971-75-ci illərdə 31 orta kənd texniki peşə məktəblərinin şəbəkəsini genişləndirmək və onların işini yaxşılaşdırmaq tədbirləri haqqında qərar qəbul olundu. Bundan sonra keçən 4 il ərzində kənd texniki peşə məktəblərinin şəbəkəsi 3 dəfə artaraq onların sayı 44-də çatdırıldı. 1976-80-ci illərdə texniki peşə təhsili sisteminin iqtisadi və sosial inkişafı planı hazırlanıb təsdiq olundu. Məhz bu plana uyğun olaraq peşə təhsili müəssisələrində 235 peşə və ixtisas üzrə 43 nazirlik və baş idarə üçün ixtisaslı fərdə kadrlar hazırlanır. 1970-82-ci illərdə Respublikamızda texniki peşə təhsili şəbəkəsinin inkişaf dinamikasının təhlili göstərir ki,
70. ilde faaliyet gösteren 76 temelli peşe mektebinden 40.9 bin şagird tahsil alırsa, bu rakam müvafık olarak 80. ilde 173 mektep, 76'nın evvelinde 173 mektep ve 99.8 bin şagird, yani iki defeden çok arttı. 1982 ilde ise 184 mektep ve 109 bin şagirde çalışmış. 82-83 ders yılında 184 tenil peşe mektebinde 230 peşe üzere 110 bin şagird tahsil aldı. 1970. yılda mevcut olmuş tenil peşe mektebleri şebekesi ve orada tahsil alan talebe kontingenti ile mukayesede, yani son rakam iki defeden de çok olmuştu. Ümumiyetle 1978-87 yıllarda Azerbaycan'da 5.276 şagird yer olan tenevi peşe kompleksleri, 2.400 şagird yer olan tedris binaları, 2.800 şagird yer olan laboratuvar tecrübe korpusları, ümumi sahesi 15.559 kvadratmetre olan yatakhana binaları kişilik istifade edilmiş. Bu illerde 194 tahsil istihsalat evalatanası, 786 tedris kabineti ve laboratuvarı, ümumi torba sahesi 1427 hektar olan 22 təlim təsərrüfatı yaradılmıştır. Bütün bunların nəticəsidir ki, o illerde Azərbaycan iqtisadiyyatının müxtəlif sahələrində çalışan ixtisaslı fəaliyyətlərin 70-80%-ını məhz elə texniki peşə mektəblərinin məlumları təşkil edir. İndi bəlkə də Azərbaycanda texniki peşə mektəblərinə maraq azalıb, ictimaiyyətdə ona qiymət vermək hal deyil. Ancaq mən şəxsən belə hesab edirəm ki, o vaxt gələcək ki, o vaxt çox uzaqda deyil, belə məktəblərə bütün inkişaf etmiş ölkələrdə olduğu kimi çox böyük ehtiyac olacaq. Təəssüf, bizim cəmiyyətimiz bugün ona qiymət, yəni ədalətli qiymət verə bilmir. 1970-80-ci illərdə orta ixtisas təhsil şəbəkəsinin də inkişaf etdirilməsi Möhtərəm Heydər Əliyevin diqqət mərkəzində olmuş. Azərbaycanda məhz elə həmin dövrdə 7 texnikum, mən adlarını sadalmaq istəmirəm, burada qeyd etmişəm, açılmış. Fəaliyyət göstərən tədris müəssisələrinin maddi texniki bazası qeyd edilmişdir. Belə ki, həmin illərdə Gəncə İnşaat Texnikumu üçün ümumi sahəsi 2800 kvadratmetr olan yeni tədris korpusu, 436 yerli 2 yatakhana korpusu, Şuşa Pedagoji Texnikumu üçün yeni yatakhana korpusu, Bakı Neft Texnikumu üçün 920 yerli 2 yatakhana korpusu, Bakı Kitabxanaçılıq Texnikumu üçün 2800 kvadratmetr yeni tədris korpusu və 394 yerli 5 mərtəbəli yatakhana binası, Bakı Plan İqtisad Texnikumu üçün faydalı sahəsi 4700 kvadratmetr olan yatakhana və yeməkhana korpusu, Şəki Pedagoji və Naxçıvan Politeknik Texnikumları üçün yeni yatakhana kompleksləri və s. tikilib istifadəyə verilmişdir. Artıq 1979-80-ci illərdə Respublikanın orta ixtisas məktəblərinin ümumi sahəsi 383.253 kvadratmetr olan tədris korpusundan ümumi sahəsi 120.000 kvadratmetrə çatan zəngin yatakhana binalarına malik edilir. 70-ci illərdə Azərbaycanın ali məktəblərində böyük inkişaf yoluna qədəm qoymuşdur. O dövrdə 6 ali məktəb, o cümlədən Azərbaycan Dövlət Neft və Kimya İnstitutu, Azərbaycan Dövlət Universiteti, Azərbaycan Pedagoji İnstitutu, Azərbaycan Dövlət Konservatoriyası, o zaman belə adlandırılırlar, Azərbaycan Kənd Təsərrüfatı İnstitutu, Azərbaycan Tibb İnstitutu, Heydər Əliyevin şəxsi təşəbbüsü ilə keçmiş Sovet İttifaqının ən yüksək ordenlərinə layiq görülmüşdür.
birçok âli mektep işçileri üstelik devlet mükafatlarıyla terdir olmuşlar. 1980. yılda Eydar Aliyev'in teşebbüsüyle Azerbaycan Esisleri Emekler Âli Mektep İşçisi adı tesis olunmuş. Bütün bu tedbirler tezliyle âli mektep hayatında menevi psikoloji ilimin kökünden değiştirilmesine sebep olmuş. Âli tesisinde yeni keyfiyet değişikliklerine getirip çıkartmıştır. 70. yıllarda ve 80. yılın evvellerinde âli tesis müesseselerinin maddi teknik bazasının mükemmellendirilmesi istikametinde de büyük işler görülmüştür. Ölkü rehberinin teşebbüsü ve gayesiyle âli mektepler için tedris korpusları yatakhana kompleksler dikilmiştir. 1971-75. yıllarda neft ve kimya, Rus dili ve edebiyatı, gəncə pedagoji institutları, eləcə də Azərbaycan Dövlət Universiteti üçün dikilmiş nəhəng tədris korpuslarının hesabına Respublikamızda fəaliyyət göstərən ali məktəblərin tədris sahələri 238 min kvadrat metrə çatmışdır. 1975-80-ci illərdə inşaat mühəndisləri, politexnik, Dövlət Pedagoji İnstitutları və Azərbaycan Dövlət Universiteti üçün dikilmiş tədris korpuslarının hesabına isə Respublika üzrə bu göstərici 372 min kvadrat metrə çatdırmışdır. Əgər 1971-75-ci illərdə intensiv aparılan dikinti işlər nəticəsində ali məktəblərimizin yataqxana komplekslərində ümumi yaşayış sahəsi 35,8 min kvadrat metr artırılmışdırsa 35,8 1980-ci ildə yəni cəmi 5 il sonra bu rəqəm 219 min kvadrat metrə çatmış. Burada neft və kimya institutu üçün və digər ali məktəblər müdafiə sahibdan ayrıq məsli görmək istəmir. Heydər Əliyevin 1970-80-ci illərdə Azərbaycanda ali təhsil inkişafı yolundakı böyük xidmətlərindən biri də yeni ali təhsil ocaqlarının yaradılması idi. Ümumiyyətlə, 1970-82-ci illərdə Azərbaycanda 5 yeni ali məktəb yaradıldı. Hansı ali məktəblər? Bilməyənlər üçün demək istəyirəm. İnşaat mühəndisləri institutu, texnologiya institutu, xarici dillər institutu, Naxçıvan Pedagoji İnstitutu və Xan Kəndi Dövlət Pedagoji İnstitutu. Bu 5 institut həmin illərdə yaranmışdır. O illərdə çoxlu sayda ixtisaslar, kafedralar, problem laboratoriyaları açılmışdır. Əgər 1960-cı illərin sonunda Respublikamızda 12 ali məktəb fəaliyyət göstərirsə və bunların 105 fakültəsində 450 kafedra var idisə, burada 139 ixtisas üzrə kadr hazırlığa aparılırsa, 1982-ci ildə artıq 136 fakültənin 530 kafedranı birləşdirən 17 ali təhsil müəssisəsi fəaliyyət göstərirdi ki, bütün bu uğurlar da şübhəsiz Heydər Əliyevin ali təhsil inkişafına Respublikanın kadr potensialının gücləndirilməsinə vətəndaş qayrısının nəticəsi başqa bir söz söyləmək olmaz. Heydər Əliyevin Azərbaycan təhsilinin inkişafındakı müstəsna xidmətlərindən biri də şübhəsiz 1970-80-ci illərdə onun bilavəsində şəxsi təşəbbüsü ilə Azərbaycandan kənarda keçmiş SSR-nin 50-dən artıq böyük şəhərinin 170-dən çox ən məşhur ali məktəblərində Respublikamızın xalq təsərrüfatı, elm, təhsil və mədəniyyətinin 80-dən artıq sahəsini əhatə edən və ən zəruri ehtiyac duyulan 250-dən çox ixtisas üzrə 15 mindən artıq Azərbaycanlı gənclərin təhsil almasına, yüksək ixtisaslı mütəxəssislər üçün hazırlanmasına imkan və şərait yaradılmışdır. Deməli, qısa bir müddət ərzində 15 min mütəxəssis var Azərbaycanın kənarında. 1900, diqqət edin, xahiş edirəm, 69-70-ci dərsində, onda biz hamımız, tələb olanımız da var idi, üstə işlənlər də var idi, burada oturanların əksəriyyəti,
Deməli 1969-70-ci dərsində Respublikadan kənara 60 nəfər göndərmək planlaşdırıldı. Mən bu rəqəmləri dəqiq sayıram. 69-70-də. Vurtut 47 nəfər təhsil almağa göndərmişdir. Deməli bir də deyirəm, 69-70-ci ildə Azərbaycandan kənara göndərilməsi nəzərdə tutulanların sayı 60 nəfər idi. Falan yerə yetirilməmiş, cəmi 47 adam göndərmişdir. Az müddətdə bu rəqəm 1969-cu ildə müqayisədə 1975-ci ildə 14 dəfə artaraq 700 nəfərə yaxınlaşmışdır. 1975-ci ildən başlayaraq gənclərin respublikadan kənara yüksək təhsil almağa göndərilməsi daha intensiv xarakter alıb və 1970-ci ildən etibarən respublikadan kənara hər il 809 nəfər tələbə göndərilməsinə nail olub. Bu da əvvəlki illərlə müqayisədə həm tələbələrin, həm ali məktəblərin, həm ixtisasların sayı, həm də onların Azərbaycan üçün əhəmiyyətliyi baxımından yüksək artım sürəti ilə müşahidə edilmişdir. Belə ki, təkcə 1977-ci ildə 1970-ci ildə müqayisədə göndərilən tələbələrin sayı 818 nəfərə, ixtisasların sayı isə 5 dəfə artaraq 244-ə çatdırılmış. Ali məktəblərin sayı isə 140-a, ali məktəblərin yerləşdiyi şəhərlərin coğrafiyası isə genişlənərək 40-a qədər yüksəlmişdir. Bu proses sonrakı illərdə, yəni 78-82-ci ildə daha intensiv xarakter almış və 1970-ci ildə müqayisədə 1982-ci ildə tələbələrin sayı 11% artmış, ali məktəblərin sayı isə 151-dən 170-ə yüksəlmiş. Bir vacib məqamı da xüsusi olaraq qeyd eləmək istəyirəm. Azərbaycandan kənarda təhsil alanların milli tərkibində azərbaycanlıların yeri 1970-ci ilə də 40% təşkil edir. Yəni 60%-ı başqa millətlərin nümayəndələri idi. Möhtərəm Prezidentimizin apardığı uzaqgörən siyasətin nəticəsində 1976-cı ildə bu rəqəm 85%-ə, 1977-ci ildə 92%-ə, 1980-ci illərin əvvəllərində isə 97,6%-ə yüksəlmiş. Yəni gedən adamların artıq əksəriyyətli Azərbaycanda demək Heydər Əliyevin 70-80-ci illərdə Respublikadan kənarda keçmiş SSR-nin aparıcı ali məktəblərində milli kadr hazırlığı sayəsində apardığı siyasətin mühüm istiqamətlərindən biri də hərbi milli kadrların yetişdirilməsi yolundakı tarix xidmətləridir. 70-80-ci illərin ən əhəmiyyətli hadisələrindən biri kimi İndi müstəqillik dövründə çox vacib olan Respublikamızda ilk orta və ali hərbi təhsil sisteminin yaradılması ilə yanaşı, o illərdə keçmiş SSR-nin ali hərbi məktəblərinə Azərbaycanlı gənclərin sistemli şəkildə göndərilməsi faktı xüsusilə diqqət alır. Heydər Əliyevin birbaşa rəhbərliyi ilə 1972-ci ildən etibarən hər il 300-400 70-ci illərin sonu 80-ci ilin əvvəllərindən isə hər il Azərbaycandan kənara 809 nəfər gənc keçmiş SSR-nin böyük təcrübəyə malik olan ali hərbi məktəblərinə təhsil almağa göndərilir. Bundan əlavə 1970-ci illərdə Heydər Əliyevin təşəbbüsü ilə Bakıda Cümşud-Naxçıvansk adına hərbi məktəb yaradıldı. Və bu da Azərbaycanda hərbi məktəblər şəbəkəsinin sonrakı inkişafından mühüm rol oynadı. Bilirsiniz ki, bu yaxınlarda həmin məktəbin 30 illik yubileyi qeyd olunur. İftixar hissi ilə qeyd etmək istəyirəm ki, bu gün müstəqil Azərbaycanın milli ordusuna rəhbərlik edən zabitlərin böyük əksəriyyəti məhz Heydər Əliyevin xeyirduası ilə o illərdə
təhsil almağa göndərilən gənclər və məzunlardır. Azərbaycanlı gənclərin Respublikadan kənarda təhsil alması üçün Heydər Əliyevin həmin illərdəki uzaq görən siyasəti, konkret fəaliyyəti, atdığı cəsarətli adımlar əslində iki tarixi missiyanın həyata keçmək məqsədi güdürdü mənim fikrimcə. Bunlardan biri ondan ibarət idi ki, bizim ali məktəblərimizdə o zaman o ixtisaslar üzrə kadr alınmaq imkanımız yox idi. Gəncləri göndərirdik və onlar oranı tutarıb gəlib Azərbaycanda çalışırdılar. İkinci bir məqsəd, və mənə belə gəlir ki, heç də birincidən az əhəmiyyətli olmayan bir məqsəd də ondan ibarət idi ki, o zamanki SSR-nin indi Rusiya, Belarus, Ukrayna, Baltikanın və s. olduğu ali məktəblərinin, tren gənclərinin bir hissəsi istər-istəməz o ölkələrdə qaldılar. Və mən belə düşünürəm ki, bu da məqsədli idi. İndi biz araşdırmışıq təqdir. Bugün həmin ölkələrdə Azərbaycan diasporunun əsasını məhz həmin gənclər təşkil edirlər. Yəni o dövrdə Azərbaycandan SSR-in ali məktəblərinə göndərilmiş gənclərin orada qalan hissəsi bugün Azərbaycan diasporunun Rusiyada, Ukraynada, Belarusda, Balkan ölkələrdə əsas özəyini təşkil edirlər. Bugün qətiyyətlə demək olar ki, Heydər Əliyev Azərbaycanın uzun müddətli rəhbərliyinin ən samballı göstəriciləri həm də respublikada Azərbaycançılıq mənfəqürəsinin və milli ruhun hədsiz yüksəlişi, milli özündəki təmin olunması, xalqın tarixi yaddaşının özünə qaytarılması, milli dövlətçilik arzularının və hisslərinin güclənməsi və real siyasi amillər çevrilməsi olmuşdur. İndi təkcə respublikamızda deyil, həm də dünyanın qabaqcıl ölkələrində belə Azərbaycanın intibah dövrü kimi dəyərləndirilən o illər xalqımızın qəlbində onun düşüncələrində azadlıq, müstəqillik, dövlətçilik ideyalarının canlanmasına real zəmin yaratmışdır. Və bizim fikrimizcə 90-cı illərin əvvəllərində başlamış milli azadlıq hərəkətinin mənəvi əsası və mənəvi əsası və hərəkətlərinin qüvvəsi də elə o illərdə 1969-82-ci illərdə Azərbaycanımızın şöhrətinin artması, onun bütün dünyada tanınması, eyni zamanda xalqımızın elm, təhsil və mədəniyyətinin, tarixi adət və ənənələrinin təbliği istiqamətində həyata keçirilən tədbirlərlə Azərbaycançılıq və soykökə qayıdış ideyalarının irçəlməsində mühüm yer tutur. Azərbaycanın tarixi şəxsiyyətlərinin adlarının əvəzləşdirilməsi, görkəmli elm, təhsil və mədəniyyət xadimlərinin o dövrki SSR-nin ən yüksək fəxri adlarına layiq görülməsi, keçmiş SSR-nin respublikalarında və bir sıra sosialist ölkələrində Azərbaycan mədəniyyəti və incəsənət ürünlərinin keçirilməsi, respublikamızın qədim və böyük mədəniyyət diyarı olduğunu bütün dünyaya bəyan edir. Təsadüfü deyil ki, Azərbaycan dili ilk dəfə Heydər Əliyevin Respublikada rəhbərliyi dövründə əlbəttə tədricən həqiqi dövlət dili statusu aldı və bu tarixi akt Azərbaycan SSR-nin 1978-ci konstitusiyasında təsdiq olundu. Aydın məsələdir ki, o dövr üçün bu son dərəcə cəsarətli addımın atılması heç də asan məsələ deyildi. Dövlət başçısının 1982-87-ci illərdə SSR-nin siyasi rəhbərliyində ali vəzifələrdən birini tutması da onun fəaliyyətinin milli məzmununa heç bir xələl gətirmədi. Əksinə, doğma xalqın müqəddəratı onu daim düşündürürdü Azərbaycanın müstəqil dövlətə çevirmək arzusu bu qüvvətli dövlət xadimini heç vaxt tərk etməyəcək. Həmin illərdə möhtərəm Heydər Əliyev SSR-in Nazirlər Soveti sədrinin birinci müavini kimi bir çox sahələrlə yanaşı təhsil sektoruna da rəhbərliyə həyata keçirir. Bu dövrü
tamamilə haqlı olaraq SSR-də təhsil sisteminin yüksəlişi dövrü adlandırılır. Bu yüksəliş bilavasitə Heydər Əliyevin müstəsna xidmətləri ilə bağlı idi. Təsadüfi deyil ki, 1984-cü ildə SSR-də başlanan təhsil islahatlarına da məhz Heydər Əliyev rəhbərlik edir. O dövrdə məktəb islahatı ilə bağlı rəsmi şəkildə qəbul edilmiş dövlət sənədlərindəki müddəaların bir qismi bu gün də öz aktuallığında qalmaqdadır. Xüsusilə o dövr üçün deyilmiş fikirləri sizin xatırınıza salmayın. Yəni, xatırlatmaq istəyirəm. Xüsusilə təhsilin demokratikləşdirilməsi, idarə etmənin dövlət ictimai xarakterdə qurulması, 6 yaşlı uşaqların təhsil üçün zəruri şəraitin yaradılması, təhsil sahəsində elmi tədqiqat işlərinin gecikləndirilməsi, az tam təminatlı ailələrdən olan sağlamlıq imkanları məhdud, kimsəsiz və valideyn himayəsindən məhrum olan uşaqların sosial müdafiəsi və bu kimi digər məsələlər 18 il keçsə də, indi də öz əhəmiyyətini itirmir. O zaman da əhəmiyyətli idi, bu gün əhəmiyyətli. Ötən əsrin sonuncu 10 illiyi bəşər tarixinə nəinki ölkənin, Sovetlər Birliyinin dağılması kimi tarixi bir hadisə yazdı. Tamamilə təbii olaraq, vaxtilə bu birliyə daxil olmuş ölkələr bir-birinin ardınca öz müstəqillik haqlarını bəyan etdilər. Başqa sözlə, bu ölkələr bir ictimai siyasi formasiyadan digərinə keçid kimi bir dilemma ilə qarşı-qarşıya qaldılar. Ölkəmizin bu tarixi dövrdə xronoloji inkişaf dinamikası izlənilərkən açıq-aşkar görürük ki, Azərbaycan üçün həmin dövr başqa ölkələrə və xalqlara nisbətən daha çətin, daha problemli, daha mürəkkəb olmuşdur. Torpaqlarımızın mənfur qonşumuz tərəfindən işğalı, çoxsaylı insan tələfatı ilə müşayiət olunan müharibə, bir-birinin ardınca naşı, səriştəsiz, milli mənlik hisslərindən uzaq adamların ölkə rəhbərliyinə gəlişi, hakimiyyət davası, hərcimərçilik həmin dövrdə Azərbaycan Respublikası üçün tam səciyyəvi olan əsr reallığı. Bütün bunların nəticəsində ölkəmiz vətəndaş müharibəsinə həddinə çatmışdır. Millətimiz oğlum və ya ölüm dilemması qarşısında qalmışdır. Bütün xalq, hamı vəziyyətin stabilləşməsini, normal həyat tərzinin bərqərar olmasını, ictimai, sosial və iqtisadi münasibətlərin tez bir zamanda tənzimlənməsini arzulur və gözləyir. Belə bir şəraitdə xalqın tələbi ilə ölkəmizdə siyasi hakimiyyətə qayıdan möhtərəm Heydər Əliyev Azərbaycanı dağılmaq, parçalanmaq və məhv olmaq təhlükəsindən xilas edir. Müstəqil Azərbaycanın inkişaf tarixi məhz elə bu dövrdə hesablanmağa başlandı. 1993-95-ci illər hakimiyyətə hücumlar, ölkə rəhbərinə sui-qəsdlər, bütün vasitələrlə mani olmalar, perspektiv üçün görülən hər bir işə, atılan hər bir müsbət addıma, min bir yolla qara yaxmalar, bir sözlə inkişafı torbalama halları ilə xarakterik olmuşdur. 1993-95-ci illər. Ölkə daxili bu cür ciddi problemlərin tuğyan etdiyi bir dövrdə dövlət başçımızın, prezidentimizin polad iradəsi, onun qətiyyəti və müdürçülüyü xalqımızda xoşbəxt gələcəyə böyük inam yaratdı. Azərbaycan 1994-cü ilin may ayında NATO-nun Avropa və dünyada sülhün, əminamanlığın bərqərar olmasına xidmət edən sülh naminə tərəfdaşlıq proqramına qoşuldu. Həmin ilin sentyabr ayında bugünkü və gələcək nəsillərin yaddaşında əbədi yaşayacaq
əsrin müqaviləsi kimi daxil olan neft müqaviləsi imzalandı. Azərbaycan Avropa-Atlantik Əməkdaşlıq Şurasına üzv qəbul olundu. Dünya siyasətini müəyyən edən dövlətlər və siyasətçilərlə yaxın əlaqələr yaradıldı. Azərbaycan Prezidenti 1994-cü ilin sentyabr ayında Birləşmiş Millətlər Təşkilatının Baş Məclisinin 49-cu sessiyasının tribunasından Azərbaycan həqiqətlərini bütün dünyaya bəyan etdi. Bu ölkənin sülhsevər, humanist, demokratik dəyərləri üstün tutduğunu bir daha dünyada sübut etdi. Möhtərəm Prezidentimizin şəxsi rəhbərliyi altında 1995-ci ildə müstəqil Azərbaycanın ilk konstitusiyası hazırlandı və ümumxalq səsvermesi yolu ilə həmin ali qanun həyata vəsilə qazandı. Sanki bu tarixi hadisə Azərbaycanda demokratik təsisatların yaranması, insan hüquq və azadlıqlarının qorunması, hüquq istatlarının aparılması kimi prosesləri intensiv şəkildə həyata keçirilməsi üçün bir yaşıl ışıq yandırdı. Azərbaycan dövlətinin bu istiqamətdəki siyasətinin prioritetlərə əsasında bütün sahələrdə, o cümlədən də təhsil sahəsində islahatlara hazırlıq mərhələsi məhz 1995-98-ci illərdə başlandı. Bu zaman artıq müəyyənləşdirilmiş istiqamətlər üzrə hüquqi baza möhkəmləndirilir. Xalqın iradəsinin ifadəsi kimi qanunların aliliyini təmin edən hüquqi dünyəvi dövlət qurulur. Vətəndaşların Azərbaycan Konstitusiyasında təsbit olunmuş bütün hüquq və azadlıqları ilə yanaşı təhsil hüquqlarının da təminatı həyata keçirilir. Yeni iqtisadi sistemə keçid şəraitində konkret təhsil siyasəti formalaşdırılır. Sistemin təkmilləşdirilməsi, yerləşdirilməsi məqsədilə islahatlara intensiv hazırlıq işləri aparılır. 1998-ci ildə Cənab Prezident təhsil sahəsində islahat proqramının hazırlanması üçün öz şəxsi sərəncamı ilə dövlət komissiyası yaratdı. Başqa sözlə, artıq təhsil sahəsində konkret strateji proqram üzrə islahatların aparılması bəyan olundu. Dövlət komissiyası tərəfindən çox qısa bir müddətdə Azərbaycan Respublikasının təhsil sahəsində islahat proqramı hazırlandı və ətraflı müzakirələrdən sonra təkmilləşdirilmiş variantda 1999-cu ilin iyun ayının 15-də ölkə başçısı tərəfindən təsdiq olundu. Bununla da Azərbaycan təhsilinin gələcək inkişaf konsepsiyası müəyyənləşdirildi. Təhsilin ayrı-ayrı pillələri üzrə əməli fəaliyyətə başlandı. Faktik olaraq Azərbaycanda islahatlar prosesinə Dünya Bankının qoşulması, digər beynəlxalq təşkilatların islahat prosesində fəal iştirakı, Azərbaycan təhsilinin dünya təhsil sisteminə sürətli inteqrasiyası, inkişaf etmiş ölkələrlə təhsil sahəsində partnyorluq əlaqələrinin intensiv şəkildə genişləndirilməsi əslində Heydər Əliyev şəxsiyyətinin beynəlxalq aləmdə böyük nüfuzu ilə sıx bağlı olan bir məsələdir. Məsələ bunun nəticəsidir ki, bugün dünyanın inkişaf etmiş 40-a yaxın ölkəsində 160-a qədər ixtisas üzrə 3000-dən artıq Azərbaycanlı gənc təhsil alır. Böyük iftihar ilə qeyd etmək istəyirəm ki, Cənab Heydər Əliyev Respublikamızda ikinci dəfə hakimiyyətə qayıtdıqdan sonra xarici ölkələrdə təhsillə bağlı mütərəqqi ənənələr bərpa olundu və hazırda gənclərimiz nəinki Rusiyada, Amerika Birləşmiş Ştatlarında, Böyük Britaniyada, Fransada, Yaponiyada, Türkiyədə, İranda, Çində, Çexiyada, Slovakiyada, Rumıniyada və başqa ölkələrdə həmin ölkələrin ali məktəblərində uğurla təhsil alırlar. Təqribən 50 xarici ölkədən Azərbaycanın müxtəlif ali məktəblərində 2000-dən çox tələbə, magistr, aspirant, elmi birliklərə yönəlir. Bugün xarici əlaqələr sahəsində əsas strateji
Məqsəd, möhtərəm prezidentimizin tövsiyələri ilə hər bir ali təhsil müəssisəsinin beynəlxalq fəaliyyət subyektinə çevrilməsinə imkan yaratmaqdır. Avropa İqtisadi Birliyinin, UNESCO-nun və digər beynəlxalq təşkilatların müxtəlif təhsil proqramları və layihələrində iştirak etmək kimi müəyyənləşdirilmişdir. Dünya Bankının Beynəlxalq İnkişaf Assosiasiyasından alınan öyrənmə və innovasiya krediti ilə 1999-cu ilin sentyabrından Azərbaycanda təhsil islahatı layihəsinin həyata keçirilməsinə başlanmışdır. Bu kredit bu müqaviləsinin Cənab Prezidentin xüsus sərəncamına uyğun olaraq Beynəlxalq İnkişaf Assosiasiyası ilə Azərbaycan hökuməti bağlamışdır. Artıq Təhsil Nazirliyi Dünya Bankı ilə birgə 2003-2013-cü illərdə Azərbaycanda təhsil inkişafı üzrə strateji istiqamətləri müəyyənləşdirmiş və yeni saziş üçün fəaliyyət proqramını hazırlamışdır. Möhtərəm Prezidentimizin Azərbaycan müəllimlərinin 1998-ci ilin sentyabrın 25-də keçirilən 11-ci qurultayındakı məktəb tikintisi təmiri və təchizatına yardım göstərilməsi ilə bağlı çağırışına cəmiyyətdə böyük əhsada vermişdir. Bununla əlaqədar olaraq sizə məlumat vermək istəyirəm ki, məktəb tikintisi, məktəblərin təmir və bərpa işlərinin görülməsi sayəsində xüsusən beynəlxalq təşkilatların xarici ölkələrin Azərbaycanda fəaliyyət göstərən səfirliklərinin apardığı işlər xüsusi qeyd olunmalıdır. Son illərdə müxtəlif xarici təşkilatlar tərəfindən Respublikamızın 10 rayonunda 8936 yerlik 28 məktəb binası tikilib. 15 rayonda 29045 yerlik 70 məktəb binası əsaslı təmin olunub. Şimdi quraşdırma işləri həyata keçirilmişdir bu məktəblərdə. Ümumiyyətlə isə 1998-2000-ci illər ərzində Azərbaycanda 116 məktəb tikilmiş, həmin məktəblərin bəzilərində tikinti yenidən qurma işləri aparılmışdır. Əlbəttə bu əvvəlki rəqəmlərlə müqayisədə çox azdır. Möhtərəm Prezidentimizin Respublikada siyasi hakimiyyətə qayıdışından sonra ölkənin təhsil sistemində yaranmış güclü inkişaf tendensiyaları, yenilik və novatorçuluq, istihadlar istiqamətində məqsədyönlü fəaliyyət təhsil bunlarla bitmir. Təhsil sektoru üçün büdcə vəsaitinin arzıcıl olaraq ilbəylə atması. Mən sizə bu rəqəmləri deyəm. Özə biraz yavaş-yavaş oluyor. Təsəvvür edin ki, 1992-ci ildə təhsil sektoruna ümumi büdcədən 113.2 milyard manat vəsait ayrılır. 113.2 milyard vəsait, 92-ci ildə. Bu rəqəm 1995-ci ildə 375.8 milyard manat olacaq. 2000-ci ildə isə 906 milyard manat olur. Yəni təxminən 8-9 dəfə yaxın artır. 2003-cü ildə isə 1.2 trilyon manata çatdırılmışdır. Yəni, bu ölkənin inkişaf tendensiyasını sübut edirik. Ona görə mən bu rəqəmləri çəkdim. Müəllimlərin sosial müdafiəsinin gücləndirilməsi, bununla əlaqədar son 10 ildə onların əmək haqlarının 9 dəfə artırılması üçün xüsusi fərmanlar imzalanmışdır. Əlbəttə, bu gün Azərbaycan müəlliminin ən ciddi problemindən biri onun maaşının aşağı olmasıdır. Ancaq biz gördüyük ki, bu günlərdə çox ciddi bir fərman olacaq. Dalbadar görürsünüz ki, fərmanlar imzalanır. Öncə təhsillə bağlı bir neçə fərman imzalanır. İndi mən burada onların adını çəkəcəm. Çox güman ki, bu günlərdə müəllimlərin məvacibinin artırılmasına bağlı da fərman imzalanacaq. Bir faktı da demək istəyirəm sizə. Bu günlərdə Türkiyədə dövlət hesabına təhsil alan 700 Azərbaycanlı tələbənin hər birinə əlavə olaraq
tegayül verilmesi için 2,4 milyar manat vesayet ayrıldı. Demeli, indiye kadar Türkiye'de tahsil alan talebeler Azerbaycan tarafından hiçbir tegayül almırdı. Türkiye ile bağlanmış mukabele esasen Türkiye hükümeti onlara tahminen orada kurs testi değişik 50-60 dolar meblağında tegayül verirdi. 3 gün bundan evvel imzalanmış karar esasen her talebeye, 700 talebenin her birine her ayda 50 dolar biz tegayül göndereceğiz. Her anda bu da müsbet adına hükümetin kusuru indirmek istiyorum. Son illerde prezidentin kararıyla 6 Ali Mektebimize muhtariyet hukuku verilip birçok institutlar üniversitede çevrilip ve Azerbaycan'ın tahsil tarihinde ilk defa olarak Azerbaycan Müellimler Enstitüsü'nün 12 regionda filyallar yaratılıp 6 yeni akademi yaratılıp Azerbaycan Milli Konservatoryası yaratılıp Azerbaycan Tarihçilik Mektebi tesis olunup ve bugün Azerbaycan'da 15 özel Ali Mektebin faaliyeti resmi şekilde kanunlaştırılıbdır. Tesis sisteminde tesis meselelerinin idare olunması işinin muasir mekanizmlerle kurulması, kompüterlerle teçhizat işinin intensif şekilde aparılması, kaçkın vatandaşlarımızın tesisinden husus kaygının gösterilmesi, mekteplilerimizin tesislerle teminatı meselesinde devlet siyasetinin müeyyilleştirilmesi ve sahip kimi faaliyet MES Möterem Prezidentimizin tesis sistemine gösterdiği kaygının neticesi mümkün olur. Təkcə onu qeyd etmək kifayət son illərdə ibtidai sinirlər üzrə hər iki bölmək üçün 24 adlı, 5-ci operin sinirlər üzrə isə 94 adlı yeni milli dərslər hazırlanıb şagirdlərin istifadəsinə verilmişdir. Ümumi təhsil məktəblərinin ayrı-ayrı sinirləri üçün 14 fən, ibtidai sinirlər üçün isə 11 proqram çap olunmuşdur. 5-ci 11-ci sinif dərslərinin çapına zəruri şəraitin yaradılması məqsədilə 2000-2001-ci ildə prezidentin qərarı ilə tapşırığı ilə 7,4 milyard manat faizsiz kredit ayırmışdır. Hal-hazırda bu iş intensiv şəkildə dərslərin hazırlanması, nəşri və təminatı sayəsində dövlət proqramına uyğun olaraq davam edir. Yer gəlmişkən, bir vacib məqamı da diqqətinizə çatdırmaq istəyirəm. Elə bu günlərdə, dünən, möhtərəm prezidentimizin xüsus sərəncamı ilə təsdiq olunmuş yoxsulluğun azaldılması və iqtisadi inkişaf sahəsində dövlət proqramında təsdiq olunmuş dünən oxudan proqramı. 2003-cü ildən etibarən mərhələlərlə büdcədən pulsuz təminatına keçid nəzərdə tutulmuş. Çox böyük məsələ. Bu il biz konkret olarak demək istəyirəm ki, 5-ci sinirlərin dərsliklərinin pulsuz çapına 3 milyar manata yaxın məsələləşdirilmiş. Başqa sözlə, məhz elə möhtərəm prezidentimizin bu tarix qərarı gələcəkdə 2 milyona yaxın məktəbli ordusunun pulsuz dərsliklə tam təminatı üçün real şərait yaratmışdır. Mən sizə deyim, bəlkə də burada oturan adamlar çox bilmir. Bugün bizim uşaqların böyük əksəriyyəti dərsliklər ala bilmirlər. Və dərsliyimizin ən ciddi problemidir. Çünki dərslik olmasa, əlbəttə bu ali məktəblərdə özünü göstərmir. İndi burada orta məktəbi bitirən adamlar var, onlar bilə. Dərslik olmasa o təhsilin heç bir mənası yox. Hər il, bir məlumatda deyim, bunu bilirsiniz, ən yüksək bal toplayan Azərbaycanın ali məktəblərinə daxil olan 25 nəfər gənc üçün xüsusi prezident təqaüdü ayrılır. Bu da prezident qayğısıdır. Eləcə də istedadlı gənclər üçün fəxri prezident təqaüdü. Daha istedadlıların adı isə prezidentin fərmanı ilə təsdiq olunmuş qızıl kitaba yazılır. Ümumi təhsildəki ən ciddi yeniliklərdən biri də yeni əlifbaya keçilməsi, latın qrafikal əlifbanın tədbirinin əsr reallığına çevrilməsidir. Mən yordum deyəsən, ləb istifadlı tutar ülkəsində. Tarixi çağırışı və bununla qədər xüsus fərmanın imzalanması
təhsil sistemində bu məsələnin tamlıqla həlli ilə nəticələnmişdir. Azərbaycanın təhsil tarixində ilk dəfə olaraq ümumi orta təhsilin dövlət standartları və bazis tədris planı 1999-cu ildə hazırlanıb hökumət tərəfindən təsdiq olunmuşdur. Bu tədris planında, bazis tədris planında şagirdlərin yaş və fizioloji xüsusiyyəti nəzərə alınmaqla hazırlanan, yəni bu çox variantlı işçi tədris planlarının tətbiqinə, şagirdlərin meylini və maraqlarının nəzərə alınmasına imkan verilmişdir. Məktəblərimizdə humanistləşdirmə, demokratikləşdirmə prinsiplərinin reallaşması üçün əlverişli şərait yaradılmışdır ki, bunlar da ölkə başçısının ümumi orta təhsilin inkişaf etdirilməsi istiqamətində qarşıya qoyduğu konkret tapşırıq və vəzifələrlə birbaşa bağlıdır. Bütün bunlarla yanaşı, məktəbə qədər texniki peşə və orta ixtisas təhsili müəssisələrinin şəbəkəsinin optimallaşdırılması, səhərarlı fəaliyyəti üçün şəraitin yaradılması, ixtisas artırma və yenidən hazırlanma təhsil sisteminin müasir tələblərə uyğun yenidən qurulması, keyfiyyətin qiymətləndirilməsinin yeni mexanizminin hazırlanması, Dünya Bankı ilə birgə 10 illik islahat strategiyasının müəyyənləşdirilməsi, yol təmir və yenidən qurulma işlərinə 3,8 milyard manat, Təhsil Nazirliyinin yeni inzibati binasının istifadə verilməsi üçün 1,8 milyard manat, kredit sazici çərçivəsində islahat proqramını reallaşdırılması istiqamətində Azərbaycan tərəfindən düşən pay üçün 1,6 milyard manat, Bakı şəhərində yerləşən 3 orta mütəhsil məktəbində təmir, bərpa işlərinin aparılması üçün 257 milyon manat, ümumilikdə isə hökumət tərəfindən təhsil sektoruna 7 milyarda yaxın investisiya vəsaiti ayrılmış və bütün bu vəsait təyinatı üzrə istifadə olunmuşdur. Azərbaycan Respublikasının Prezidenti Heydər Əliyevin ATƏT İstanbul Zirvə toplantısında Gürcüstan və Türkiyə prezidentləri ilə birgə imzaladığı sazişin çərçivəsində artıq tikintisinə başlanmış Bakı-Tbilisi-Ceyhan əsas ixraz boru kəməri boyunca Azərbaycan ərazisində yerləşən yaşayış məntəqələrinin gələcək 2-3 il ərzində sosial sahələri, o cümlədən həmin ərazidə yerləşən 41 yeni məktəb binasının tikintisi, əsaslı təmiri və onların avadanlıqlarla təhsilatı üçün 6 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində vəsait ayırmışdır. Mən bununla görə deyirəm ki, Heydər Əliyev elə düşünülmüş müdir siyasət aparır ki, onun siyasətinin hər bir hissəsində təhsil sistemi rəsində alır. Yəni, burada da təhsilə birbaşa 6 milyon dolar vəsait ayırmışdır. Ali təhsil pilləsində bir məqamı qeyd eləmək istəyirəm. Ödənişli əsaslarla təhsil alma barəsində möhtərəm Prezidentimizin tərəfindən 1995-ci ildə imzalanmış tarixi sərəncam faktiki olaraq bu pillərin sonrakı illərdə intensiv inkişafı üçün real zəmin yaratmışdır. Bunu burada oturumların hamısı təsir edir. Məhz bu istiqamətdə əldə edilmiş əlavə maliyyə vəsaitinin hesabına qətiyyətlə demək istəyirəm ki, ali məktəblərimizin tam əksəriyyəti maddi texniki baza və təhsilat problemlərini həll etmiş, həmin tədris müəssisələrində fəaliyyət göstərən elmi-pedagoji kadr potensialının əmək haqqı xeyli yüksəlmişdir. Təkcə onu demək kifayətdir ki, məhz elə bunun nəticəsində Respublikamızın dövlət ali təhsil müəssisələri, xahiş edirəm diqqət yetirin, 1998-ci ildə 30,3 milyard manat, 2000-ci ildə 59,2 milyard manat, 2002-ci ildə isə 74,6 milyard manat əlavə gəlmədi. Və bu vəsaitlər həmin tədris müəssisələrinin inkişafına yönəldilmişdir. Onu da qeyd eləmək istəyirəm ki, möhtərəm Prezidentimizin məktəblərin tikintisi və maddi-texniki bazasının
möhkəmləndirilməsiylə bağlı 2002-ci ilin oktyabrın 4-də imzaladığı fərman var. Bu üçün perspektiv inkişaf strategiyası müəyyənləşdirilmişdir. Aparılmış analitik təhlillərə uyğun olaraq 2003-2007-ci illər üçün təmir tikinti işlərinin dəqiq proqnozu verilmiş. Nəticədə cənab prezident 3 gün bundan əvvəl fevralın 17-sində 2003-cü ildə xüsusi sərəncamla 5 illik inkişaf proqramı təsdiq edilmişdir. Həmin proqram əsasən məlumat verirəm sizə 2003-2007-ci illərdə yəni 5 il ərzində Azərbaycanda 44.698 şagird yerlik 149 yeni məktəb tikiləcək. Bu Azərbaycanın öz hesabı. Bir də oxuyuram. 44.698 şagird yerlik 149 yeni məktəb tikiləcək. 25.560 şagird yerlik 175 məktəbdə 1328 əlavə sinif otağı inşa olunacaq. Bu nə deməkdir? Elə məktəb var ki, bugün məsələ 4 növbədə Bakıda məktəb, işləm məktəb var. Ancaq həyatında yer var. Biz o məktəbləri müəyyənləşdirmişik. Həyatında, onun həyatında zərurlu olan sayda sinif otaqları dikilir, bu məktəb istifadəsində. 164.690 şagird yerlik 408 məktəbin əsaslı təmiri planlaşdırılmışdır. Bu da Azərbaycan məktəbinin son dərəcə qısa bir müddətdə dinamik inkişafının təminatı üçün real zəmin yaratmışdır. Qeyd olunmalıdır ki, bütün bu işlərin görülməsi üçün 5 il ərzində dövlət büdcəsindən 270 milyard manata yaxın investisiya qoyuluşu nəzərdə tutulmuşdur. Və diqqətinizə çatdırıb ki, bütün o məktəblərin hamısı müasir avadanlıqlarla, təlim texniki vasitələrlə təhsil olunur. Bugün Azərbaycan təhsilində möhtərəm prezidentimizin imzaladığı islahat proqramı və dövlət təhsil siyasətinə uyğun gələcək strateji fəaliyyət tam dəqiqliyi ilə müəyyənləşdirilmiş. Cənab prezidentin sözləri ilə desək, Azərbaycan təhsil sisteminin, dünya təhsil sisteminin standartlarına uyğunlaşması üçün 10 illik fəaliyyət planı hazırlanmışdır. Strateji fəaliyyətin əsas istiqamətləri hansılardır? İstəyirəm bunu diqqətlə çatdırım. Müəllim hazırlığının müasir tələblər səviyyəsində yenidən qurulması. Bu birbaşa ali məktəblərə aiddir. Müəllim hazırlığının müasir tələblər səviyyəsində, çərçivəsində yenidən qurulması. Ümumi təhsildə məzmunun təkmilləşdirilməsi. Yeni qiymətləndirmə mexanizmlərinə keçid. Əks mərkəzləşdirmə prinsiplərinə uyğun demokratik əsaslarla ictimai dövlət idarəetmə modellərinin tətbiqi. Təhsil siyasətinin tam realizəsi. Təhsil sistemində elmin, eləcə də elmi tədqiqatların inkişaf etdirilməsi. Tədris prosesində informasiya və kommunikasiya texnologiyalarından geniş formada istifadə olunması. Təminat problemlərinin uğurlu həlli, təhsilin maliyyələşdirilməsində yeni iqtisadi mexanizmlərin hazırlanması, təhsil müəssisələrinin müasir kompüter texnologiyaları ilə təchizatı və proqram təminatı. Təhsil almada hamı üçün bərabər şəraitin yaradılması kimi aktual məsələlər daxil olmuşdur. Beynəlxalq təcrübəyə əsaslanaraq müasir metodikaları, təlim texnologiyalarının, mütərəqqi üsul və vasitələri, prosesin qiymətləndirilməsinin yeni metodlarını da özündə əks etdirən təhsil proqramlarına keçidin təmin olunması, təhsilin məzmununda inteqrasiya modellərinə keçid, humanistləşdirmə prinsiplərinə əsaslanan təhsil verən, təhsil alan münasibətlərinin yeni müasir modellərinə inkişaf etdirilməsi, milli tərbiyə konsepsiyasının hazırlanması, fasiləsiz təhsil kontekstində ixtisas artırma və yenidən hazırlanma təhsilinə tam yeni mexanizmlərin
gətirilməsi, peşə ixtisas təhsilində mütəxəssis hazırlığının, əmək bazarının və bazar iqtisadiyyatının tələblərinə uyğun həyata keçirilməsi, təhsil sisteminin inkişafına məqsədli investisiyaların cəlbi və s. kimi strategiyalar Azərbaycan təhsilinin inkişaf prinsipləri kimi müəyyənləşdirilmişdir. Dünya təhsil sisteminin inteqrasiyanın gücləndirilməsi məqsədi ilə proyektlər, proqramlar, layihələr üzərində işlərin müntəzəm olaraq aparılması da gələcək fəaliyyət proqramında öz əksini tapmışdır. Dünya Bankı ilə qarşılıqlı əməkdaşlıq çərçivəsində ikinci kredit sazişinin imzalanaraq 4-3-3 modelinə uyğun həyata keçirilməsi üçün artıq bu gün bütün komponent və alt komponentlər hazırlanmış, beynəlxalq ekspertlər və məsləhətçilərlə razılaşdırılaraq Dünya Bankının mərkəzi ofisinə təqdim olmuşdur. Bizim fikrimizcə, bu da Azərbaycanın təhsilinin yaxın gələcəkdə daha da intensiv inkişafı üçün son dərəcədə əhəmiyyətə malik olan bir sənəddir. Ölkəmizin geniş ictimaiyyəti ilə bərabər Azərbaycanda fəaliyyət göstərən beynəlxalq təşkilatlar, qabaqçı dövlətlərin təhsil mütəxəssisləri və ekspertləri Azərbaycan təhsilinin inkişaf perspektivlərini yüksək qiymətləndirərək onun gələcəyinə nişbirliklə baxırlar. Bu faktın özü eyni zamanda Azərbaycanın şəxsən ölkə başçımız Möhtərəm Heydər Əliyevin dünya miqyasında malik olduğu müstəsna nüfuzu ilə bizim fikrimizcə birbaşa əlaqədədir. Respublikamızda demokratik dövlətin qurulması, insan hüquqlarının və azadlıqlarının beynəlxalq konvensiyalara uyğun müdafiəsi, məqsədyönlü daxili və xarici siyasətin aparılması və bu siyasətin dünya ölkələri tərəfindən dəstəklənməsi ölkəmizin Avropa Şurasına və digər bu kimi mötəbər qurumlara qəbul olunması, bazar iqtisadiyyatının tələblərinə uyğun iqtisadi siyasətin həyata keçirilməsi Azərbaycana sivil ölkə imici qazandırmışdır. Elə bu yaxınlarda Heydər Əliyev məktəbinin ən layiqli davamçısı olan İlham Əliyevin Avropa Şurası Parlament Assambleyasının sədr müavini və büro üzvü seçilməsi möhtərəm prezidentimizin rəhbərliyi ilə Azərbaycanda aparılan və onun müəyyənləşdirdiyi xarici siyasət kursunun məntiqi davamı vətəndənəsi kimi Azərbaycan xalq tərəfindən çox yüksək qiymətləndirilir. Bütün bunlar bizə bir daha əmin olmağa əsas verir ki, hörmətli seminarçılar, müasir Azərbaycan təhsili özünün zəngin mütərəqqi ənənələrinə, milli mənəvi və mübəşəri dəyərlərə, beynəlxalq təcrübəyə əsaslanaraq inkişaf edəcək, təhsil islahatlarının memarı və qurucusu olan möhtərəm prezidentimiz Heydər Əliyevin müdür düzələri ilə bu yolda öz işini davam etdirəcək. Mənim sözüm bu qədər. Diqqətinizə görə. Sizi özüm də biraz doğruldum. Danışmaq, oxumaqdan biraz asandır. Təxminən bir saada qədər çəkdim. Bir saat 10 dəqiqə. Bir saat 10 dəqiqə. Ola bilər ki, bu salonda kiminsə mənə sualı var. Ola bilər ki, kiminsə sözü var. Buyursun, mən bir dəfə görüşürüz, dinləmək hazırım. Kimin hər hansı bir sualı varsa, çəkinmədən mənə görürüz. Azərbaycan təhsil münasibətləri və diploma dəqiqləri hususunda nə deyə bilərəm? Yeni məlumatlar var. Ən yeni məlumat odur ki, mən bilmirəm, demişdim Azərbaycan versinlər. Bizim nümayəndə heyəti getmişdi. Təxminən bir həftə orada qaldılar. Təhsil Nazirliyində bir yürüşdə çox geniş, sizin deyinizdə desək, türkə-türkə tartışmalar oldu. Tartışmaların nəticəsində mən onu çox müsbət qiymətləndirirəm. Deməli, yalnız tibb və beynəlxalq hüquq ixtisaslarından başqa bütün ixtisasların Türkiyə tərəfindən tanınması haqqında sənədə ilk mərhələdə imza atıldı. Biz bu yaxınlarda ya bizim ora səfərimiz olacaq, ya onlardan bura gələcəkdir və o sənədə sonuncu imzanı atılır. Mən bunu çox böyük uğur sanıyorum. Çox böyük uğur sanıyorum. Bilirsiniz, eyni zamanda biz artıq zor eləmək fikrində döyülən mən şəxsən
Çünkü Azerbaycan'da Keçmiş Sovyetler Birliği'nde tıp ve ruh tahsili dünyadan çok farklı. Ona göre bugün biz talep edersek ki hukuk ve tıbbi de tanısınlar, hissedilmiş olarak. Bana böyle gelir ki biz de öz istikametimizi, öz programlarımızı tıp ve ruh sayesinde değişmeliyiz. Dünyada olan tahsil sistemini umumlaştırmalıyız. En zamanda yer gelmişken bir megamondan demek istiyorum ki bu hem buradan Türkiye'ye tahsil almaya giden adamlar düşündü, hem de oradan gelip buna tahsil alanlar düşündü. Bu adamlar bana bile gelir ki daha çok mesuliyet başlıyorlar. Onlar iki misyanın bir zamanda hayata geçirirler. Hem gelip belki Türkiye'den Azerbaycan'da tahsil alırlar veya da tersine, hem de Türkçe Türkleriyle Azerbaycan Türkleri arasında əlaqələrin genişlənməsi istiqamətində çalışmalıdır. Mənə belə gəlir ki, Türkiyədən Azərbaycana gələn hər bir gənc onun rəyi, bax, bu iki məsələni heç bir vaxt olmalıdır. Eyni zamanda Azərbaycandan Türkiyə gələn bir olmalıdır. Ancaq təəssüflə qeyd eləmək istəyirəm ki, bir çox hallarda kənara çıxmalar da olur, millətin heç birinə, belə deyək, dəsindən qalsa bir millətdir, layiq olmayan hərəkətlərin də şahid oluruz. Oxumaq üçün gəlib və yaxud da gedib başqa işlərlə məşğul olan adamlarla da rastlaşırıq. Və yaxud da cinayət hadisələrlə də rastlaşırıq. Bəzən, məsələn, bu hadisələr Azərbaycanda çalışan Türk iş adamlarını çaşdırırlar bəzilərini. Yəni, biz çalışmalıyıq ki, gələcəkdə belə hadisələr olmasın. Olmasın. Allah bizə imkan yaradır. Neçə yüzyıldır gözləyirdik, hüdudlarımız açıldı. İndi açılıb da, biz bu hüdudların açılmasından, müstəqilliyimizdən yetərincə istifadə edəməliyik. Ancaq mənim fikrimdə hələlik biz ondan tam istifadə edə bilməliyik. Yəni, hər iki ölkənin, xalqlarının arzulandıqlarını tam həyata keçirə bilməliyik. Buyurun. Anlattığınız özellikle stratejik çalışmalar içerisinde dünyayla Azerbaycan'daki tahsilin uyumlaştırması noktasında bir kısım uluslararası o kurumlardan da bu konuda normalara uygun bir eğitim yapılması konusunda bir çalışma var mı? Bir tarafı bu. Diğer tarafı biz bugün günümüzdeki anlayışta, postmodern anlayışta artık tahsil verdiğimiz talebelerimiz bizim müşterimiz gibi biz fikirleşiyoruz. Yani müşteri anlayışı, toplam keyfiyetin artırılması noktasında. Burada valideyn de bizim müşterimiz. Ondan istifade ediyor. Sanayide çalışan bizim müşteri. Halk da umumun hepsinin taleplerine uygun bir tahsilin verilebilmesi konusunda Nazır'ın bu konuda herhangi bir çalışması var mı? Bilirsiniz. Sizin sualınıza bir cümleyle de cevap verebilirim, ancak uzun da cevap verebilirim. Her ölkənin, eğer benden soruşlarınız təhsil sistemi ne səviyyədədir, onun kısa cevabı bilədir ki, ölkənin özü hansı səviyyədirsə, təhsil de onun səviyyəsindədir. Çünkü təhsil de ölkənin bir hissəsidir. Necə eləsən də, Azərbaycanın təhsil sistemini birbaşa barıb Türkiyədə qura bilməsin. Veyahut da Türkiyənin təhsil sistemini burada qurmaq çox çətindir. Veyahut da Fransa'nın təhsilini getirir, Azərbaycanda qurabilməzsin. Ona görə hər ölkənin, mənim fikrimcə, təhsil baxımından ənənəsi var, tarixi ənənəsi var. O ənənənin üzərində qurulmalı təhsil. Əlbəttə biz iki, təhsilimizi iki dayalı sözlərə istifadə edilməliyik. Elətdiririk. Bir, milli dəyərlərimiz, təhsilimizdə olan mütərəqqi cəhətlər qoruyub, hökmə saxlamalıyıq. İnşallah etdirməliyik. İkinci isə ümumbəşəri dəyərlərdən istifadə edəməliyik. Dünya təhsil sistemi öyrənirik. Əlbəttə onları hazır şəkildə yatırıb da tətbiq eləmək olmaz. Uyğunlaşdırmaq lazımdır. Əlbəttə bu misal, mən bir misal çəkmək istəyirəm. Ancaq bu təhsillə bağlıdır, başlayayım. Məsələn, hər hansı bir ağacı, kiçik, sadə şeydir da bu. Türkiyədən gətirib Azərbaycandan basırsam, o mühür yaranmasa orada imkan eləmir. Eyni zamanda, məsələn, göy çayın narına barıb İstanbulda isə nar olsa da göy çayın narı olmayacaq. Çox misal çəkmək var. Ona görə hər ölkənin, hər mühitin, hər xalqın, hər millətin özünün
telsiz, özüne mensup telsiz sistemi var ve bunun kökünden değişmek değil bu cümleyi. Biz bu istikamette işimizi yaparız ve size deyim ki, ben artık 5 ile yakın bir mezgede çalışıram, dünyanın çok özelerinde olmuşum. Ve çok yerlerde de çalışmışam, görüm ki, böyle deyip elbette bir gün, iki günün təhsilin səviyyəsindən qiymət vermək olmaz. Çox çətirişdir. Ancaq hər anda bir sinifə girirsən, bir uşağa bir riyaziyyatdan bir misal verməklə müəyyən şey müəyyən eləyərsən. Yəni bu baxımdan mən məsuliyyətlə deyirəm ki, indi çox adamlar bu gün qəzetlərdə çox şey yazırlar. Xüsusən müxalifət qəzetləri çox şey yazırlar. Azərbaycanın təhsil sistemi o qədər də o bəzilərin dediyi kimi açılacaqlı vəziyyətdədir. Kim nə deyirsiniz? Çətinliyimiz var, problemimiz var, müharibə keçirmişik, bir iqtisadi sistemdən, bir farmasiyadan başqasına keçmişik, torpaqları və s. və ilə. Elə buna layiq, bu cəhətdə hesablasam, bizim təhsil sistemimiz bəlkə də onun yüksək səhvdir. Ümumiyyətlə, mən belə düşünürəm, bunu bəlkə də burada jurnalistlər də görürəm. Bir xəstəni müalicə eləmək üçün ilk növbədə onun müxtəlif qan götürürlər, başqa şeylər götürürlər, analiz edirlər. O analizlərdən sonra həkim, yaxşı həkim bu xəstəyə diaqnoz, qiymət verir. Əslində, hər şey olmalı. Təhsil sisteminə də qiymət vermək üçün müxtəlif yerlərdə olub, sorğu aparmaq və s. sonra qiymət vermək lazımdır. Ancaq bəzi adamlar görürsən, elə bir yerdə bir dənə mənfaatı görür, istəyir bütün təhsil sistemi onunla qiymətdir. Mən qətiyyəm bu şeylərin razı deyiləm. Ümumi qiymət vermək lazımdır. Bir də biz özümüz düşünməliyik, biz təhsilə nə eləmişdik? Mən o günlər bir yerdə demişəm, biraz da ifrat şəkildə deyiblər onu. Məsələn, bugün mən rəqəm demək istəyirəm sizə. 4513 məktəbin 3700-ü məktəb binasında yerləşdir. Haqlısı 1270-i məktəb binasında yerləşdir. Bu gün qış soyuq keçir. Məktəblərimizin 90%-dan istimə sistemimiz yoxdur. Bir müəllim orta hesabla bir ayda 50 dollar maaş alır. Əgər təhsilimizdə biz bu cür qiymət veririksə, ondan da gedib Fransa təhsilinin keyfiyyətini gözləməz. Ona görə də gərək təhsilə qiymət vermək üçün bunların hamısını parametr kimi yığasan, onun ortasını da bununla qiymət verəsən. Yoxsa belə deyək ki, Amerika'da bir orta məktəb müəlliminin aylıq maaşı orta, aylıq maaşı təxminən 5000 dolar. Aylıq maaşı. 850 dolar, onun minlər bir. İndi onunla onun çalışmasını bilmir. İndi müxtəlif nüanslar, ona baxanda bütün bu parametrləri nəzərə alıb qiymət versə, mən şəxsən Azərbaycan təhsil sisteminin keyfiyyətindən ciddi narazılığını açıqlayamaz. Azərbaycanda bugün başqa inkişaf etmiş olan, ən inkişaf etmiş ölkələrdən fərq olaraq, oxuyub yazmağı bilməyən adam yoxdur. Çox ölkədə bir işin yoxdur. Çoban da oxuyub yaza bilir, 70-80 yaşında qarı da oxuyub yaza bilir, başqası da. Bu böyük şeydir. Ona qiymət vermək lazım. Ancaq əlbəttə, bir də başqa şey var. Mənim arzularım. Mən arzu edirəm daha yaxşı olsun. Bu tamamilə başqa şey. Bu tamamilə başqa şey. Mən bilmirəm sizin suala cavab verə bildim mi? Buyurun.